Hər vaxtınız xeyir reklamlaş kanalının izləyiciləri. Əla təmirli bir yaşanmamış mənzildən salamlayıram sizi. Mənzilimiz yerləşir Nəsimi rayonu Həsən Əliyev küçəsində. Asan xidmətin, bir sayılı asan xidmətin demək olar yanında. Qanuni 2 otaqlı, 86 kvadrat. Bu ərazidə kiçik büdcə ilə 2 otaq axtaran müştərilər üçün ideal bir mənzil təqdim edəcəm. Mənzilimiz təmirdən yeni çıxıb və təmirdən sonra yaşayış olmayıb. Giriş qapısını görməkdəsiniz. Qanuni 2 otaqlıdır. Bütün otaqların giriş və çıxışı koridordan və hamısı birinci işıqla işıqlanır. İlk öncə başlayacağım mənzilin qonaq otağından. Mənzilimiz 18 mərtəbəli yeni tikinli binanın 3-cü mərtəbəsində yerləşir. Yerdən 4-cü mərtəbə hündürlüyündədir. Qarşısı açıq, geniş və gün düşən bir mənzildir. Gördüyünüz kimi qonaq otağı kifayət qədər geniş bir ölçüyə malikdir. Haradasa təxminən 23-24 kvadrat ölçüdə bir qonaq otağı var. Bu ölçüyə görə ideal ölçüdür və təmir zamanında kifayət qədər keyfiyyətli materiallardan istifadə edilib və zövqlü bir təmir çıxarılıb ortaya. Döşəmədə türk istehsalı laminatdan istifadə olunub. Qonaq otağında rahatlıqla əşya və mebel yerləşimini rahatlıqla həyata keçirə bilərsiniz. 6 nəfərli yemək masası pəncərənin qarşısına rahatlıqla yerləşər. Burada divan kreslo dəstinizi burada rahatlıqla yerləşdirə bilərsiniz. TV internet çıxış tam qarşı tərəfdədir. Kondisioner çıxışlarına qədər hər şey tam olaraq quraşdırılmış vəziyyətdədir. Pərdəyə, spota, lüstra qədər hər şey mənzildə təmir işləri və aksesuar quraşımı tam olaraq yekunlaşmış vəziyyətdədir. Və qonaq otağından sonra daxil olacaq mənzilin yataq otağına. Yenə geniş bir otaq qarşılayır bizi. Yataq otağı üçün kifayət qədər geniş ölçüsü var buranın. Olduqca geniş ölçüsü var. Görürsünüz. Təxminən qonaq otağının ölçüsündədir. 1-2 kvadrat qonaq otağından kiçik olar bura. Yenə burada da spot lüstr quraşımı tam olaraq yekunlaşıb pərdəyə qədər quraşdırılıb. Və kondisioner çıxışlarına qədər quraşdırılmış vəziyyətdədir. Burada da TV internet çıxış burada yerləşdirilmiş vəziyyətdədir. Pulma elektrik sistemləri. Səliqəli bir mənzildir, gözəl bir proyektli mənzildir və bu ərazidə 2 otaqlı bu qiymətə demək olar ki, mənzil tapmaq qeyri-mümkündür və geniş bir balkonu var, o balkon burada yerləşir. Bu balkona həm yataq otağından, həm də mətbəxtdən daxil ola bilirsiniz. Kombi sisteminə qədər, kombiyə qədər balkonda quraşdırılmış vəziyyətdədir. Binadan danışım belə sizə, ilk öncə mətbəxi göstərim. Gördüyünüz kimi yenə geniş bir mətbəx, soyuducunun böyük ölçülü bir soyuducu yeri nəzərdə tutulub burada. 1-1-10 ölçüdə yer saxlanılıb, üzəri tökmə mərmərlə işlənib, Türkiyə istehsalı akrildən istifadə olunub, sadəcə üstləri soyulmayıb deyə səliqəsiz görünə bilər sizə. Qoruyucu materialı soyulmayıb, lakin kifayət qədər keyfiyyətli bir mətbəx mebelidir. Üzəri tökmə mərmərlə işlənib, yəni aksesuarları tam olaraq quraşdırılıb. Gördüyünüz kimi qaz sobası, aspirator və burada bataryanın yeri nəzərdə tutulub. Sizə uyğun qabiyan da yerləşdirə bilərsiniz burada və rahatlıqla 4 nəfərlik bir mətbəx masası rahatlıqla geniş ölçü olduğundan, enli ölçü olduğundan rahatlıqla yerləşdirib istifadə edə bilərsiniz. Bina haqqında məlumat verim biraz sizə və sanuzelini göstərəcəm. Bina bu ərazinin prestijli binalarındandır. Yeraltı avtoparkingi, səliqəli həyəti və superliftlər olan bir binadır. Kontingent də əladır bu binada. Və daxil oluram mənzilin sanuzelinə. Tavanda asma tavandan və LED işıqlardan istifadə olunub və sanuzeldə də bütün aksesuarlar tam olaraq quraşdırılmış vəziyyətdədir. İşıqlı bir güzgü, əla bir moydadır, unitaz və duş kabin. Kifayət qədər geniş ərazili bir sanuzel. Aksesuarlar tam olaraq yekunlaşıb. Məlumatlarını bir daha xatırladım və qiymət var da məlumat verim. Nəsimi rayonu Həsən Əliyev küçəsi bir sayılı asan xidmətin yanında 16 mərtəbə, 18 mərtəbəli yeni tikilinin 3-cü mərtəbəsində yerləşir bu mənzil. Qanuni 2 otaqlı 86 kvadrat ölçüdədir. Mənzildə təmirdən sonra yaşayış olmayıb. Start olaraq təyin edilən qiymət 195 min manatdır və alıcılara az da olsa indirim nəzərdə tutulur. Bu ərazidə qanuni 2 otaqlı mənzil bu qiymətə tapmaq çox çətin məsələdir. Bu mənzili qaçırmamağa çalışın.
mənzil haqqında məndən bu qədər. Biz izlədiyiniz üçün təşəkkür edirik. Arzuladığınız mənzillərə sahib olmanız diləyilə, hörmətlə, Rekan Maşı.